Dostlar, bu günlər takipçimin hesabını fulləyirik. Yəni fulləyirik deyəndə təxmini takipçimin hesabına 30.000 coin, 50.000 pul vuracağım. Yəni bunu da eləyək. Car parking. Bir iki dənə maşın alıb sirən qoyacağım maşınlara. Kim istəyirsə, yəni həmin adamın hesabında fulləyə bilərəm. Aşağıda TikTok hesabımın linkini qoyacağım. Oradan daxil ola bilərsiniz. Tamamdır. Deməli ilk öncə para 50.000 pala iyi. İndi 50.000'imiz gəldi. Ondan sonra 30K'dakı coin vuraq. Tamamdır. Burada kolay parka gəlirik. Və bir dəfə maşın qabağa get gəl və salam. Menyuya basırıq. Hesabımız fulləndi. İndi isə 1-2 maşın alma fikrim var. Təxmini 07'yi alacağım. 07 bu bir. Ondan sonra belə yaxşı bir maşın olması istəyirəm. Coinimiz var da, hesabı biraz fulləyək, düzdür? Yəni coinin maşını alırıq. Bax bu bir. Bunlar yaxşıdır ona görə. Ondan sonra Passat da alaq, lazım olar. 1000 coin də bu olsun. Bir dənə hanı maşın. Bu da deyil. Onu da almaq olmur. Hər neysə. Bir dənə 4 göz alaq. Əgər hesabımıza 10 abunə gəlsə, bu hesabı həmən adama pay verəcəm. Yəni hədiyyə. Bir dənə dobl olaq. Pullandı bu. 350.000 tam bir şəkildə dobl olaq. Sonra Maybach alaq. Məncə hələ ki bəs eləyər. Bu qədər bəs eləyər. İndi isə belə bir şey var. Buradan polis eləməliyik də bunları. Haradaydı o? Hə, kilit aç. Və burada sirən deyirsiniz, tamam deyirsiniz. İstədiyiniz maşın sirənə tıxıb buradan hayır deyirsiniz və sirənlər gəlir. Göründüyü kimi sirən gəldi. Maşınların hamısını sirən eləyirik. Bunu doblini aldığımız yaxşıdır. Hə, maşınlarımız sirənli oldu. Ondan sonra deməli buradan çıxışa gəlirik. Çıxış kapandı deyir də, düzdür? Tamam deyirik. Bu qara maşını götürürük. Gələm, çox getdik. Birincini seçib buradan bura gəlirik. Bir yazıb burada doğrultunu aratırıq. Hesabım 10 abunə olsa, istəyən hər bir adamın hesabını fullləyəcəm. Bu 2. Bu 3. Hə. İndi isə 07'ye gəlirik. Burada bu fərq qisminə gəlirik. Burada qələmə basıb -9 yazırıq. Bəli deyirik. Yesə basırıq. Ondan sonra
yenə qələmə gəlib -9. Bəli deyirik. Sonra bunu seçirik. Bu kapot üstündən qoyulan. Bura 31 yazırıq. Bəli deyirik. Ondan sonra bu arxa 5000'lik bundan var ya. Bunu alıq. Bura deyəsən 33 idi. Belə bir şeylər idi. Bunu da yazıb alırıq. 33 idi ya da 13 idi. Olmasa 13 yoxlayarıq. Hə, oldu. Baxın belə. Gəlin buna bir dənə də 16 barmaq eləyək. Bunları silək. Deməli, deyəsən belə idi. Float açaq. Float idi da. 0.22 elə aratmayaq. Buradan anonimusu bağlayaq. Xad açaq. Yadda saxla deyək. Yeni aratma deyək. Sonra bura gəlib silək. 0.33 belə bir şeylər idi. Təxmin yadımda deyil. Az 1-2-3 dəfə belə bir basıb. Baxın. Hə, oldu. Oldu. Beləncə bu qədər. Yəni hələlik bu qədər. Yenə deyirəm, kim istəyirsə hesabını silə bilər.